Zahir baxımdan Hazreti Resulullah da Ali Aleyhisselam'ı götürdü, saxladı. Həm əmsinə bir köməklik olsun, ona bir əl yetirsin. Amma batini baxımdan, başqa bir cəhətdən baxanda biz bilirik ki, Hazreti Peyğəmbər ahirət zaman peyğəmbəriydi. Peyğəmbər onunla özü də bilirdi ki, ondan sonra peyğəmbər gəlməyəcək. Amma 100% bunu da bilirdi ki, bunun ardıcan bir nəfərinin canişini olacaq və bunun xəlifəsi olacaq. Bu məsələdə yəqin idi, müsəlləm idi. Özü də Peyğəmbərin özü və canişinləri Hazreti Resulullahın beysəti ilə mövzusu başlamayıb. O İncildə də var, Toratda da var. Bu mövzu əvvəldən vardı. Və Həzrəti Rəsulullah da yəqini bilirdi ki, mənim canişinim olacaq. Hətta Peyğəmbərliyə çatmadan da, biz bilirik də Həzrəti Peyğəmbər Peyğəmbərliyə çatmadan çox mövzudan xəbərdar idi. Yaxşı. Və o ayə ki, gəldi vənzir əşirə tərəkəl əqrəbin, ki, yaxın qohum əqrəbaları o indi dəvət eləginən İslam'a, onda da elan elədi ki, məsələn, kim birinci mənə qəbul eləsə, o mənim canişinimdir və vəsiyimdir. Hazreti Resulullah bilirdi ki, bu mənim canişinim olacaq. Ona görə özü üçün uşaqlıqdan onu becərdi. Necə Allah Teala Hazreti Peyğəmbərin özünü becərmişdi və hətta uşaqlıqda da bəzi hallarda Cənab-ı Cəbrəli gəlib Hazreti Peyğəmbəri bəzi işlərdən saxlayırdı. O da Əli Aleyhisselamın da, yəni Peyğəmbərin canişinin də yetişməsi Hazreti Resulullahın boynu idi. Ona görə uşaqlıqdan götürdü, uşaqlıqdan tərbiyə elədi, uşaqlıqdan öyrətdi, böyüdü. Yəni Hazreti Resulullahın birbaşa öz şagirdi və öz tərbiyyət elədici bir şəxs idi. Əli Aleyhisselam əsasən Hazreti Peyğəmbərin Əli Aleyhisselamı götürməyi o baxımdan idi ki, tam öz əli ilə yetişdirsin onu. Bir nəfər ki, Peyğəmbərin canişini olacaq, o başqasının əli ilə yetişməyi biraz çətin məsələdir. Görürsünüz, bu Peyğəmbərlər əksərən Peyğəmbərlərin əli ilə yetişiblər və Peyğəmbərlər İndi bir deyər ki, ahirət zaman Peyğəmbər kimin əli ilə yetişib? Ahirət zaman Peyğəmbər də Peyğəmbərin də əli ilə yetişməsə, demiş ki, Allah onu özü yetişdirir xüsusi bir formada. Dediyimiz məsələ də əsas məsələ odur ki, Hazreti Peyğəmbər özünə canişin seçirdi və özünə Allahın bir yer üzündə dinini aparıb çatdıran seçirdi. Ona görə də onu götürüb özü, öz məktəbində becərdirdi, öz evində becərdirdi.